Zaqatalanın Ələskər kəndində sərnişin dolu yük maşını sel aparmaq təhlükəsi ilə üz-üzə qalıb. Day az xəbər verir ki, bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. İddia olunur ki, hadisə ötən gün olub. Sərnişinlər canını güclə qurtarıblar. Lakin kənd cəmaətinin aldığı ərzaq məhv olub. Qış üçün aldıkları un kisələri yararsız vəziyyətə düşüb.